Figürlerin sahasının tapılmasına ait bir məsələ edəcək. Verilib ki, ABS üç bucağında tərəfləri bölünüb belə bir nisbətdə. AM bölünsün MN bölünsün NB bərabərdir BK bölünsün KP bölünsün PC. O da bərabərdir CQ bölünsün QR bölünsün RA bərabər 1-in 2-yə, onun da 1-ə nisbətində bölünüb. Üçbucaq ABS-nin sahəsi 48-ə bərabərdir. M, N, K, P, Q, R figurunun sahəsini tapmaq lazımdır. Video baxmamışdan öncə təklif edirəm, məsələni sərbəst həll edib özünüzü yoxlayasınız. Bu məsələnin həllində Fallis teoremindən istifadə edəcək. Birinci buna baxaq ki, bu tərəflərin bölünməsi nisbəti, bu deməkdir ki, məsələn baxaq AB tərəfinə 1 bölünsün, 2 bölünsün 1 nisbətində bölünübsə, yəni 4 hissəyə bölünüb, 4 bərabər hissəyə bölünüb, 1 pay buradadır, 2 pay burada, 1 pay da buradadır. AM, yəni burada yazılıb AM böl M, N. Bölünsün NB, aşağıda uyğun olaraq nisbəti də yazıram 1, 2, 1. Yəni MN 2 AM-ə və yaxud da 2 NB-yə bərabərdir. MN bərabərdir 2 AM-ə və yaxud da 2 NB-yə bərabərdir. Onda bu MN parçasının ortasında bir nöqtə götürsək, bu ortadakı bir O-na işarə eləsək, MO bərabərdir ON-ə, bərabərdir MB-yə, həmçinin AM-ə. İndi isə bu BAC bucağına baxaq. BAC bucağının AB tərəfində, AB tərəfi 4 par bərabər hissəyə bölünüb. M, O, N nöqtələri vasitəsilə bölünüb. B nöqtəsini C ilə birləşdirsək. Birləşdirdim və bu BC-yə paralel olaraq bu nöqtələrdən N, O, M nöqtələrindən BC-yə paralel xəttlər çəksək, onda həmin paralel xəttlər qarşı tərəfi, bu bucağın digər AC tərəfində bərabər hissələrə bölməlidir, Fallis teoreminə görə. Əgər çəksək bunu, yəni M-dən paralel BC-yə, bu isə M nöqtəsindən də paralel bu xəttləri çəksək. Bunlar, həmin bu xəttlər AC tərəfini bərabər hissələr bölər. AC tərəfi də burada göstərilib ki, CQ, QR, RA hissələrinə bölünüb. Bu da həmçinin 1-2-1 nisbətində bölünüb. Onda bu paralel çəkilmiş xəttlər uyğun olaraq həmin bu nöqtələrdən keçməlidir. Yəni, bərabər hissələrə bölməlidir. Burada 1, 2, 3, 4 parça varsa, buranın da 4 parçaya bərabər hissəyə bölməlidir ki, onda həmin nöqtələrdən, yəni R, Q və burada da hansısa bir nöqtə var ki, oradan gəlib keçməlidir. Məsələn, O, 1 nöqtəsindən. İndi bu üç bucaqlar bu üçbucaqlara baxsaq, yəni A, M, R, A, O, O, 1, A, N, Q, A, B, S. Bu üçbucaqlar oxşar üçbucaqlardır. Üç bucaqlarına görə, üç bərabər bucaqlarına görə bu bucaq ortaqdır. Bu bucaqlar uyğun bucaqlardır, bərabərdir. Həmçinin bu bucaqlar da uyğun bucaqlardır, bərabərdir. Onda A, üçbucaq A, B, S oxşardır. Məsələn, A üçbucaq A, M, R yaza bilərik. Oxşardırsa, onda oxşarlıq xasələrinə görə oxşarlıq əmsalını tapa bilərik. Bunun üçün, yəni oxşar üçbucaq varsa, onda onların tərəfləri də mütənasibdir. Yəni, məsələn, A, B-nin AB-nin AM-ə olan nisbəti oxşarlıq əmsalına bərabərdir.
AB'nin AM'i olan nispeti ise AB 4 AM'e beraberdir. 4 AM. 1, 2, 3, 4. Bölünsün AM beraberdir 4'e. Demeli K tapdıq ki 4'e beraberdir. İndi isə oxşar üçbucaqların sahələrinin nisbəti oxşarlıq əmsalının kvadratına bərabər düsturuna istifadə edilir. Yəni S ABC-nin S AM R olan nisbəti K-nın kvadratına bərabərdir. K-nın K da 4-dür, yəni 16-ya bərabərdir. S ABC də bizdə verilib 48-dir. Onda S A S A M R bərabər olar S A B C 48 bölünsün 16 bu da bərabər 3-ə. Deməli S A M R oldu 3 kvadrat santimetr. Eyniylə bu qaydada bu bir üçbucaqları da sahəsini tapa bilərik. İndi bu dəfə məsələn bu üçbucaqdan istifadə edəcəyik, bu tərəfdən istifadə edəcəyik. Bu tərəfdən bucaq ACB bucağına baxsaq AC tərəfi dedi ki bölünüb bərabər parçalara bu nöqtələrdən AB-yə paralel xəttlər çəksək bu xəttlər də ABC tərəfini bərabər parçalara böləcək. Yəni gəlib həmin bu bölünmə nöqtələrindən keçəcək. Və bu üç bucaqlar da bir-birinə oxşardır. Yenə də yaza bilərik ki, üç bucaq S, A, B, C bölünsün S, P, Q, C bərabərdir. Oxşarlıq əmsalı yenə 4-dür. 4-ün kvadratı 16-ya. Yenə də buradan da S, P, Q, C də bərabər olar. 48 bölü 16, 3-ə. Bu qaydada üçbucaq BNK-nın da sahəsini tapa bilərik. SBNK da bərabər olar 3-ə. İndi bu üçbucaqdan bu kənar üçbucaqların sahəsini çıxsaq, qalar MNKPQR-in sahəsi. Bu kənar üçbucaqların hər birinin sahəsi oldu 3. Onda 3 dənə bu üçbucağın sahəsi olar 9 kvadrat santimetr. Bunu bir işarə edək, məsələn bir S1 ilə. Onda S, M, N, K, P, Q, R bərabər olar S, A, B, C çıx S1 bərabərdir. 48 çıxılsın 9. Bu bərabərdir 39-a. Cavab 39 kvadrat santimetr.